Videoya keçməzdən əvvəl videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da, videonu bəyənmək saniyələr alır. Keçək videoya. Bunun üçün hər şeyi edəcəyi Putin'dən Donbasdakı respublikaların tanınması məsələsinə reaksiya Rusiya Prezidenti Vladimir Putin Dövlət Dumasının Donbasda özünü elan edən separatçı Lugansk və Donetsk Xalq Respublikalarını tanımağa çağırışı münasibət bildirib. Konkret Azeriya Novosti istinadən xəbər verir ki, Putin'in sözlərinə görə Dumanın çağırışı deputatların ictimai rəyə həssas olduğunu göstərir. Dövlət Dumasında səs vermə məncə bu və ya digər şəkildə bununla bağlıdır, çünki parlament deputatları hər bir ölkədə olduğu kimi Rusiyada da ictimai rəyi öz seçicilərinin fikrini rəhbər tuturlar, deyə prezident qeyd edib. Onun sözlərinə görə Rusiyada insanların böyük əksəriyyəti Donbas sakinlərinə rəğbət bəsləyir, onları dəstəkləyir və orada vəziyyətin onlar üçün yaxşılığa doğru köklü şəkildə dəyişəcəyini ümid edir. Biz Donbasın problemlərini həll etmək üçün hər şeyi etməliyik, lakin bunu ilk növbədə reallaşdırılmamış imkanlara əsaslanaraq edəcəyik, Putin əlavə edib. Çərşənbə axşamı Dövlət Duması Rusiya Federasiyası Kommunist Partiyasının separatçı Lugansk və Donetsk Xalq Respublikalarının tanınmasının zəruriliyi ilə bağlı Rusiya Prezidentinə müraciət etməyi təklif edən qətnamə layihəsinə səs verib.